Salam, əz məktəbli dostlar. Bugün biz yeni bir bölməyə başlayırıq. Vurma və bölmə. Biz artıq kitabımızın birinci hissəsində vurma və bölmə haqqında sadə məlumatlar almışıq. İndi isə bölməni artıq biz hissə isə dəqiq şəkildə, mütləq şəkildə öyrənirik. Yəni, birincisi də bizə hələ təzə-təzə vurma və bölmə ilə tanışlıq idi. Gəlin, baxaq. Uşaqlar. İki dənə uşaq var, onların qarşısında oyuncaqlar var. Təxmin edin ki, kimin qarşısında çox oyuncaq var? Mən görürəm ki, oğlanın qarşısında 1, 2, 3, 4 sıra var və hər sırada, baxın, burada 4 sıra var və hər sırada, baxın, bu sırada da 3 dənədir, bu sırada da 3 dənədir. Üçüncü sırada da 3 dənədir və dördüncü sırada da 3 dənədir. Deməli, mənim 4 dənə nəyim var? 3-üm var. 4 dənə sırada ümumilikdə 12 oyuncaq var. Və mən görürəm ki, qızın qarşısında 3 sıra var. 1, 2, 3. 3 sıra var və hər sırada 4 oyuncaq var. 4. 4, 4. Mənim 3 dənə nəyim var? 4-üm var. 1, 4, 2, 4, 3, 4. Aha, 3 dənə də 4 bizə nəyi verir? 12-ni verir. Hansı uşağın qarşısında neçə oyuncaq var? Bunu kim, bunu daha tez necə tapmaq olar? Bunu biz necə tapa bilərik? Mən görürəm, biraz əvvəl dediyim kimi. 4 sıra, hər sırada 3 dənə oyuncaq var. 4 dənə 3 12 edir. Qızın qarşısında 3 sıra var. 3 dəfə və hər sırada 4 oyuncaq var. 3 dəfə 4 12 edir. 1 4 2 4 3 4. Kənardakı oyuncaq adamı kənardakı oyuncaq adamı 3 üçsüzlükdə neçə sıra alınır? Gəlin baxaq. 1 2 3 4 5 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Deməli, burada 15 dənə adam oyuncağı var. Bu 15 dənə oyuncağı deyil ki, 3-3 düzülük. Baxın, 1, 2, 3, 1-ci sıra, 4, 5, 6. Baxın, 3, 3, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Deməli, uşaqlar, biz 3-3 düzdükcə gördük ki, neçə sıra alındı? 1, 2, 3, 4, 5 sıra alındı. Deməli, bizim 5 dənə nəyimiz var? 5 dənə 3-ümüz var. Biz bunu vurma şəklində yazırıq 5 dəfə. 3. 5 dəfə 3-ümüz neçə edir? 15. İndi isə keçək səhifə 22-yə. Kino zallarının birində 5 sıra. Baxın, 1, 2, 3, 4, 5. 5 sıra. Və hər sırada 4 oturacaq var. Baxın, birinci sırada 4 oturacaq. İkinci sırada 4 oturacaq. Üçüncü sırada 4 oturacaq. Dördüncü sırada 4 oturacaq. Beşinci sırada 4 oturacaq. Deməli, uşaqlar, 5 sıra və hər sırada 4 oturacaq var. Digər zalda 4 sıra. Deməli, uşaq, bu digər zalımızdır. Bu digər zalda isə 4 dənə sıra var. Amma burada hər sırada 5 oturacaq var. 5 ikinci sırada 5, üçüncü sırada 5 və dördüncü sırada 5 oturacaq. Baxın, birinci sıra, ikinci sıra, üçüncü sıra, dördüncü sıra. Uşaqlar, indi sual verir. Təxminən hansı zalda daha çox oturacaq var? Uşaqlar, bizim
Deməli, toplamada belə bir qaydamız var idi. Toplanların yerini dəyişdikdə cəm dəyişmir. Vurmada da eyni qaydadır. Vuruqların yerini dəyişdikdə hasil dəyişmir. Baxın, 5 sıra, hər sırada 4 adam. Yəni 5 dəfə 4. 5 dəfə 4-ün neçədir? 4, 10, 1 dəfə 4-ün 12, 2 dənə 4. Üst üstürəm, 1 dəfə 4-ün 4, 2 dəfə 4-ün 8, 3 dəfə 4-ün 12, 4 dəfə 4-ün 16, 5 dənə 4 isə 20-dir. İkinci zalda da 4 dənə 5 var. 4 dəfə də 5, 20-dir. Gördünüz uşaqlar? Üzrəsən, vurğuların yerini dəyişdim. Hasil yenə də neçə oldu? 20 oldu. Yəni hasil dəyişmədi. Təxminən hansı halda daha çox oturacaq var? Bizim ilk anda gözümüzü ola bilər ki, burada çox gəlsin. Amma biz görürük ki, hər iki zalda 20 oturacaq var. Hər zalda olan oturacaqların sayını daha tez tapmaq olar. Sıraların sayını hər sıradakı oturacaqlara vurduq. Daha doğrusu sıraların sayını bir sıradakı oturacağın sayına vurduk. 5'i vurduk 4'e. Çünkü 5 tane 4'ümüz var. Veyahut da ki ikinci zaldaki görür ki 4 sıradır. Sıranın sayını yani 4'ü vurdum. Bir sıradaki oturacağın sayına. Yani 4'ü vurdum. Bir tane 5'e. 4 defa 5, 20. Uşaklar, bakın sütun şeklinde yani alt alta, sətir şeklinde yani yan yana. Sətir və sütunlar üzrə düzülmüş əşyaların ümumi sayını təkrar toplama yaxud vurma ilə tapmaq olar. Hər sətir bir qrup təşkil edir. Bəli, hər sətir, baxın, birinci sətir bir qrupdur, ikinci sətir ikinci qrupdur, üçüncü sətir üç qrupdur. Yəni, hər sətir bir qrupdur. Baxın, birinci sətirdə 6 qrup var, ikinci sətirdə 6, üçüncü sətirdə 6. Deməli, bizim 3 sətrimiz var. Və hər sətirdə deməli, bizim 3 sətrimiz var. Hər sətirdə 6 sütun. Deməli, bizim 3 dənə 6'mız var. 3 dəfə 6. 1, 6, 2, 6, 3, 6. Çünki burada da 6 dənədir. Burada da 6, burada da. Bizim 3 tane 6'mız varsa 18 edir. 3 dəfə 6, 3 vur 6 bərabər de 18. Vuru, vuru, hasil. Burada 3 sətirlərin sayın. 6 her sətirdəki eşyaların, yəni hansı eşyası onun sayını. 18 isə eşyaların ümumi sayını göstərir. Vurğuların yerini dəyişdikdə hasil dəyişmir. Baxın, sətri sütuna vuranda, yəni 3-ü 4-ə vuranda da cavab 12-dir. 4-ü 3-ə vuranda da, burada da 4 sətir var. Hər sətirdə 3 sütun var. 4 dəfə 3-ün də edir 12. Əşyaların sayını tapmaq üçün vurma əməlinə aid misal yazın. Baxın, burada 1, 2, 3 sətir var və hər sətirdə 4 maşın var. Yəni bizim 3 tane 4'ümüz var. Bizim burada 1, 2, 3. 3 sətrimiz var. Her sətirdə neçə əşya var? 2 əşya var. Yəni mənim, baxın, 1, 2, 2, 2, 3, 2. Mənim 3 tane, baxın, 3 tane mənim sətrim var. 3 sətirdə. 3 sətir, hər sətirdə 2 dənə təyyarə. Yəni bizim 3 dənə 2-miz var. 3 dənə 2 6 edir. Bizim 3 sətrimiz var. Hər sətirdə neçə sütun var? Yəni neçə əşya var? 5 əşya var. 3 dəfə 5. Baxın. 1 5 2 5 3 5. 3 dəfə 5 15.
Dairələrin ümumi sayını tapmaq üçün vurma əməlinə aid misal yazın. Sətirləri sütuna vuracaq. 3 sətir, yəni 3 dəfə. Hər sətirdə neçə sütun var? 1, 2, 3, 4, 5. 3 dəfə 5. Bərabərdir 15. Yenə də B-də sətirlərin sayını sütuna vuruq. 1, 2, 3, 4, 5, 6. 6 sətir var. Hər sətirdə neçə dairə var? 1, 2, 3, 4. Baxın. 1, 4, 2, 4, 3, 4, 5, 4, 6, 4, 7, 4. Dedi 1, 2, 3, 4, 5, 6. 2, 4, 6. 1, 2, 3, 4, 5, 6. Aha. Deməli, 6 dənə nəyim var? 6 dəfə 4-üm. 6 dəfə 4-ün 24. Burada neçə sətir var? 1, 2, 3, 4, 5 sətir. Və hər sətirdə neçə sütun var? 3 sütun var. 5 dəfə 3-ümüz var. Baxın, 1, 3, 2, 3, 3, 3, 4, 3, 5, 3. 5 dəfə 3 bərabər. 5 dəfə 3, 15. Deyin isə özünüz tapın. Ədədi 1-ə vurduqda hasil ədədin özünə bərabərdir. Baxın, vuruq, vuruq, hasil. Birinci vuruğumuz 7-dir. 7 ədədini 1-ə vurduqda hasil nə oldu? Elə həmin ədədin özü oldu. Ədədi 0-a vurduqda hasil 0-a bərabər olur. Yəni 5-i vuranda 0-a cavab 0. Və ya 100-ü 0-a vursaq yenə 0. 60-ı 0-a vursaq yenə 0. Yəni bir ədədi 0-a vurduqda hasil 0 olur. Vuruq, vuruq, hasil. Görürsünüz, hasil 0 olur. Çünki biz 0-a vurmuşuq. Təsvirlərdən istifadə etməklə hasilləri tapın. Aha. Yəni bunu yuxarıdakı şəkilləri bizə rahatlıq olsun deyə veriblər. Yəni asan tapa bilməyimiz üçün. 3 dəfə 4. 1, 4. 2 dəfə 4. 8. 3 dəfə 4. 12. 3 dəfə 3. 1, 3. 2, 3. 3, 3. 3, 6, 9. Yəni 3 sətri hər sətirdəki 3 dairəyə vururuq. Neçə ildir? 9. Yəni uşaqlar, mən sətri, baxın, bir dənə 3-ə vursam, artıq mənim cavabım hazırdır. Çünki bir sətirdə 3 dənədirsə, 3 sətirdə olacaq 9. 1 dəfə 5. Elə bir dənə sətirdir və həmin sətirdə də elə 5 dənə dairə var. 1 dənə 5 bərabərdir 5. Biraz əvvəl nə dedik? Ədədi 1-ə vurduqda hasil həmin ədədin özü olur. Baxın, 4 sətir var və hər sətirdə 1 dairə var. 4 dənə 1, 1, 1, 2, 1, 3, 1, 4, 1. 4 dəfə 1 elə 4 edir. 4 dəfə 3. Mən düşünürəm ki, onlar cavablarını yaza bilərsiniz. Hasili tapın. 7-ni 1-ə vuranda 7 edir. Çünki biz demişik ki, ədədi 1-ə vurduqda hasil həmin ədədin özü olur. Və yaxud da ki, 0 vur 10. 0-ı 10-a vurduqda hasil 0 edir. Yəni, ədədi hansı, hər hansı bir ədədi 0-a vurduqda hasil 0 idi. 0-ı 0-a vurduqda elə yenə də 0 olur. 5-i 0-a vurduqda hasil 0 olur. İdman yarışında uşaqlar 4 sıraya düzüldülər. Ya uşaqlar şərtini yazırıq. Düzüldülər 4 sıraya. Hər sırada 6 uşaq iştirak etdi. Sual uşaq. Həlləri necə yazırıq? Gəlin biz bunu yazarkən şəkildən istifadə edək.
Deməli neçə sıraya düzüblər? 1, 2, 3, 4 sıraya düzüblər. Və hər sırada nə qədər uşaq var deyir? 6 dənə uşaq var. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, yox, 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. Deməli, 4 sıramız var. Və hər sırada neçə uşaq var? 6 uşaq var. Baxın, 6 buradadır, 6 burada, 6 burada, 6 burada. Deməli, mənim 4 dəfə 6-ım var. 4 dənə 6-ım var. 4 dəfə də 6 neçədir? Bərabərdir. 1 dəfə 6, 6. 2 dəfə 6, 12. 3 dəfə 6, 18. 4 dəfə 6, 24. Deməli, yazırıq cavab. Yarışda 24 uşaq iştirak etdi. Burada 5-də deyil. Kimin daha çox stikeri var? Mən görürəm ki, Samirin stikerləri 2 sırada düzülüb və baxın, 2 sırada düzülüb və hər sırada 1, 2, 3, 4, 5, 6, 7. Hər sırada 7 stiker var. 1 dəfə 7, 2 dəfə 7. Deməli, 2 dəfə 7 neçəyidir? 14. Deməli, Samirin 14 stikeri var. Səbinənin isə yazır uşaqlar. Samir 2 vur 7. Səbinə 1, 2, 3, 4, 5. Səbinənin isə uşaqlar 5 sırası var. Və hər sırada 3 oyuncaq var. 1 dəfə 3, 2 dəfə 3, 3 dəfə 3, 4 dəfə 3, 5 dəfə 3. Deməli, Səbinənin 5 dəfə 3-ü var. 5 dənə 3 edir 15. 3, 6, 9, 12, 15. İndi uşaqlar, sizcə Səbinənin yoxsa Samirin daha çox stiker var? Cavab, Səbinənin daha çox stikeri var.